Şuşanın kəndinə gəlmişik, əziz dostlar. Yaxına gedir balaca. İsnov qışlaq kəndidir. Bura dağlı hey kənddir, 30-40 ailədən ibarətdir. Bir şəhidimiz də bura gəlir, Həsənov Ümid adında, İlqar oğlu. 21 yaşı var, əsgərlikdən təzə gəlmişmiş hərbi xidmətdən və yenidən maxı kimi fəaliyyətə başlayıb getdi 3 aydır. Bugün vətən uğrunda, torpaqlarımızın azadlığı uğrunda qəhrəmancasına şəhid olub. Anası onu tək böyüdüb, hələ də anasının xəbəri yoxdur, məlumat verirlər ki, oğlun yaralıdır. Mən bilirəm, o biləndə necə bir, yəni, onun üçün çox acı olacaq, çətin olacaq. Allah heç bir qapıya şəhid qismət eləməsin inşallah. Amin. Kənd sakinləri də yığışıblar, çox toplaşmamağa çalışırlar ki, ananın hələ ki xəbəri olmasın. Çünki cənazə nə zaman gələcək bu məlum deyil, hələ ki Gəncəyə çatıblar, orada yuyulacaq. Ondan sonra tabuta yerləşdirilib və gətiriləcək Allahın köməkləri. Allah bütün ölkəmizin qeyrətli oğul qızlarına, vətəndaşlarına səbir versin. Bizim də borcumuz idi. Bir Giləzi kəndinə getdik, oradan bura gəldik ki, şəhidlərimizin hər birisinin qapısına çatdıra bilmərik. Heç olmasa bir neçəsində biz də çatdıraq, başsağlığı verək. Əgər nəsə bir köməkliyimiz lazımdırsa onu göstərək. Allah razı olsun. Allah səbir versin kənd sakinlərinə də. Elə bizə də, ölkəmizə də, millətimizə də, anasına da. Deyirlər, anası süt satıb bir bala böyüdür. Evin tək oğludur, bacısı var amma ailəlidir. Tək övlad olub, süt sata-sata, min bir əziyyətə qatlaşa-qatlaşa bala böyüd. İndi biz hər birimiz Allah səbir versin deyib, nə bilim, Allah ruhunu şad eləsin deyib gedəcəyik. Və 5 gündən, 10 gündən sonra hər birimiz öz həyatımıza qayıdacaq, yenə həmin kimi deyəcəyik, güləcəyik. Bu analar üçün nə qədər çətindir, bu bacılar üçün nə qədər çətindir, bunu təsəbbür belə eləmək yəni olmur. Allah səbir versin, Allah səbir versin, Allah millətimizi qorusun, Ali Başkomandanı da qınamalı deyil. Biz o kişidən torpaq istəyirdik və o da min bir əziyyətə qatlaşa-qatlaşa, torpaq da şəhidsiz başa gəlmir. Bəli, şəhid xəbəri bizim hər birimiz üzür, hər birimizi acıdır, amma maalesef başqa yolumuz da yox. Allah erməninin kökünü kəssin inşallah. Allah bir də heç bir qapıya şəhid xəbəri göndərməsin inşallah. Bu qədər. Biz də İsrail-Azərbaycan dostluğu kollektivi olaraq dərin hüzünlə başsağlığı veririk. Allah bütün vətən qurbanlarına rəhmət eləsin deyirik.